Prezident İlham Əliyev Bakıda judo üzrə milli komandalar üçün təlim məşq mərkəzində əsaslı təmirdən sonra yaradılan şəraitlə tanış olub. Bugün Azərbaycan dünyada həm də güclü idman ənənələri ilə tanınır. Xüsusilə də judo üzrə illik nəticələri nəzər saldıqda, görərik ki, Azərbaycan bu idman növündə 2023-cü ildə Avropa Gənclərinin Olimpiya Festivalında, Avropa və Dünya Çempionatlarında və digər mötəbər yarışlarda tarixi qələbələrə imza atıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri, Azərbaycan Judo Federasiyasının Prezidenti Rəşad Nəbiyev, dövlətimizin başçısına təlim-məşq mərkəzində yaradılan şəraitlə bağlı məlumat verdi. Olimpiya növləri üzrə milli komandalar üçün təlim-məşq mərkəzi 1967-ci ildə istifadəyə verilib. Bir vaxtlar Neftçi təlim-məşq bazası kimi şöhrət tapan bu idman kompleksi şəhərin mərkəzində yerləşir. Ümumi ərazisi 2 hektar olan idman qurğusunda bütün zəruri infrastruktur yaradılıb. Burada kişilər və gənc oğlanlar üçün nəzərdə tutulan salında eyni vaxtda 100 idmançı məşq edə biləcək. Mərkəzdəki bütün məşq zalları Beynəlxalq Judo Federasiyasının standartlarına uyğun olan tatamilərlə təchiz olunub. İdman qurğusunun fiziki hazırlıq zalı da ən yüksək standartlara cavab verir. Məşqçilərin otaqlarında da məhsuldar fəaliyyət üçün hər cür şərait yaradılıb. Təlim məşq mərkəzinin əhəmiyyətini artıran amillərdən biri də burada 28 yerlik müasir otel bölməsinin yaradılmasıdır. Oteldə həm idmançıların, həm də məşqçilərin qalması və istirahəti üçün hər cür imkan var. Mərkəzdə çalışacaq 50-dən artıq əməkdaş üçün də əsas binada hər bir şərait yaradılıb. Kompleksdə idmançıların sağlamlığı da nəzərə alınıb. Həkim otağı, fizioterapiya və masaj otaqları idmançıların ilkin reabilitasiyası və müalicəsi üçün lazımı cihaz və avadanlıqlarla təchiz edilib. Bu gün Azərbaycanda idman judo növünə maraq çox böyükdür. Beynəlxalq Judo Federasiyasının fəal üzvü olan Azərbaycan bu idman növünün inkişafında çox maraqlıdır. Bu da idmançılarımızın beynəlxalq yarışlarda əldə etdiyi medalların və ölkəmizdə keçirilən beynəlxalq turnirlərin sayında əksini tapıb. Xüsusilə də judo üzrə illik nəticələrə nəzər saldıqda görərik ki, Azərbaycan bu idman növündə 2023-cü ildə Avropa Gənclərinin Olimpiya Festivalında, Avropa və Dünya Çempionatlarında və digər mötəbər yarışlarda tarixi qələbələrə imza atıb. Belə ki, Azərbaycan judoçuları il ərzində bütün yaş qrupları üzrə fərdi və komandalar arasında keçirilən beynəlxalq yarışlarda ümumilikdə 233 medal əldə ediblər.